Bildiyiniz kimi Mərkəz Seçki Komissiyası 4 dairənin ləğvi ilə bağlı artıq qərar verib. Hazırda ölkədə seçki ilə bağlı bir ajotaj yaranır. Özünüz də görürsünüz, bir aksiya təşkil olundu. Döyülənlər oldu, aparıb Kürdəmirdə, Hacıqabulda düşülənlər oldu. Sizcə bu dairələrin ləğv olmasının səbəbi nə idi? Bəli, bizim 4 dairə, o cümlədən o daxildi, bizim dairə ilk qaranquşlar idi ləğv olunanlar. Bundan sonra hələlik heç bir dairə ləğv olunmayıb. Müəyyən dairələrin məntəqələri ləğv olunub, amma o da hələ kifayət eləmir dairələrin ləğv edilməsi. Bilirsiniz, belə deyim, parlament seçkilərindən sonra, fevralın 9-undan sonra ilk polis tərəfindən saxlanılan namizəd elə mən oldum. Azərbaycan üzrə bir sizə Xətay 33 seçki dairəsinin qarşısında mətbuat konferansı keçirdi. Orada da elə polis elə məni saxlandı, digər namizədlərlə işləri olmadı. Elə düzdür, sonra 10 dəqiqdən sonra üzr istəyib azad etdi. Bilirsiniz, yəni bu proseslərdə, ümumiyyətlə tədbirlərdə, aksiyalarda fərq etməz. Polis birinci kimləri saxlayır, kimləri hədəfə götürür. Bu ümumi bir proses idi. Yəni ki, və bu ümumi bir uğur idi bu Xətay 33-ün dairə seçki komissiyasına nə olmasa. Amma mən görəm ki, bəzi dostlarımız hələ söz adına yazmaq istəyir. Biri deyir ki, mən şikayət elədim, mənə görə oldu. Biri deyir, mən nə elədim, mənə görə oldu. Biri deyir, mən nə elədim, mənə görə oldu. Amma o sujetlərə də baxanda siz görəsinizmi? Yəni ki, şikayətlərə qalsa, mən Xətay 33-dən daha bərbat vəziyyətdə olan dairələr var. Heç onları ləğv eləmirlər hələlik. Biz istəyərik, məsəl üçün, onlar da ləğv olunsun, məsəl üçün. Orada əməli karuseliyyər tutulub, əməli videolar var, daha çox iş başında görürsünüz. Orada, məsəl üçün, Nəsim 21-ci seçki dairəsini biz göstərə bilərik, İzam 25-ci seçki dairəsini, Kürdəmirdə 57-ci seçki dairəsini, ambulansda məşhur videolar. Yəni, bu, təbii ki, bu bütün videoların öz rolu olmuyor, amma burada əlbəttə ki, bu uğurdur, amma bunu bundan istifadə edib, belə deyək, seçki qabağı növbəti təbliğədə başlayıb, ucuz reklam eləmək lazım deyil. Siz özünüz də hər şeyi, yəni görürüz, istər bu seçki prosesində, 33-də də baxmayaraq ki, bizim bilirsiniz, partiyada 12 namizəd idi, mən də mərkəz seçki qərargahındaydım. Seçki günündə mərkəz seçki qərargahında oldum və evə saat 3-ə yaxın qayıtdım, gecə saat 3-ə yaxın. Baxmayaraq, buna rəğmən elə konkret Hüseyin Balamirələn bu hədəfə götürən, yapma hakimiyyəti hədəfə götürən, onun belə ərkramcı, separatçı, vətən xani olduğunu dəfələrlə deyən, yəni bunu deyən, yəni konkret o siyasi rəqibin üstünə gedən namizəd elə mən idim. Yəni ki, digər namizədlər sırt dairədən danışırlar, məsəl üçün, ağac vəkmişdim vaxt, elə nə bilim, mən olsam, deputat olsam, yol belə olacaq. Yəni, biz bilmirik ki, bütün dairələr Azərbaycanda eynidir. Mən əvvəl də demişdim, Xətay 33 Azərbaycanda, Azərbaycanda Xətay 33-də. Yəni, biz bu, mən Xətay 33-ü sırf dairə prizmasına yox, bütün Respublika səviyyəsində baxmaq hədəflənmişdim və ona görə də rəqibimi hakim partiyanın mahalləsini hədəfə götürmüşdüm. Bunu da mən hesab edirdim, düzgün idi. Siz özünüzə qeyd etdiniz ki, bir neçə dairələrdə, ümumilikdə demək olar ki, bütün dairələrdə qayda pozuntuları var idi, seçki qanunvericiliyi çoxlu şəkildə pozulmuşdu. Amma ilk 4 dairə ləğv olundu. Sizcə bu hər hansı bir siyasi qərar idi, yoxsa necə? Təbii, Azərbaycanda hər şey siyasi qərar. Bilirsiniz, Azərbaycanda hər şey şikayətlər özür olunmaya bilər, video çəkilişlər və s. Amma sonda siyasi qərardır. Yenə deyirəm, Azərbaycanda daha betər vəziyyətdə olan dairələr var, amma onlar hələ də ləğv eləməyiblər. Təbii, bu siyasi qərardır. Bu həm də bizim bir bəxt məsələsi, uğurumuz da oldu ki, məhz bizim siyasi qərarlardan biri bizim dairəyə düşdü. Amma bilirsiniz, burada həm Hüseyin Balamirələn, onu yaşlı adamla durub, bilirsiniz, həmin seçkilərdən sonra durdu, prezidentə təşəkkür elədi. Yəni, prezidentə təşəkkür buna yoza bilərik ki, partiya, olduğu partiyanın sədridir, liderdir, liderinə verdiyi ona dəstəyə görə partiyasına təşəkkür edir ki, onu namizəd elədir. Amma durub desək, qanı deyimsə, qanı təşəkkür eləmək nə deməkdir. Biz siz normal biraz düşünsən, öyle bir səhvə yol verməsən, məsəl ki. Mən elə ki, bu cür səhvlər də özür olunma oradır sonraki 33 ləğv olundu. Mərkəz Seçki Komissiyasının önündə günlərdə artıq namizədlər toplaşır, öz etirazlarını bildirir. Sizcə bunların hər hansı bir faydası olacaq mı? Bilirsiniz, istəyərik ki, olsun faydası. Yəni biz də, məsəl ki, mən ilə Xətay 33 dairəm olduğum namizəd dairəm ləğv olunur deyə sakit oturmamışam. Digər çalışıb, digər dairələrdə ləğv olunsun. Həmən elə aksiya günü də mən MSK-ya getdi, şikayətlərimizi verdi. Orada da həmən o
Və biz də çalışırıq, məsələn, sabah yenə şikayətlər veririk, bizə digər namizədlərimizin olduğu dairələrdə hamısında qanun pozuntuları, videolar və s. istəyirik ki, bu proses davam eləsin, digər dairələrdə davam olsun və həqiqətən də yenidən bir rəqabətli bir seçki bir olsun. Heç olmasa parlament minimum şəkildə bir demokratik bir abu-hava, həqiqətən parlamentari bir abu-havasını özünə qaytarsın. Siz özünüz də növbəti seçkidə iştirak edəcəksiniz, yəni ləğv olunan dairənin birindən namizədinizi irəli sürəcəksiniz. Ümidiniz var mı bu dəfə heç olmasa seçki demokratik şəraitdə keçirilsin? Bilirsiniz, ümid həmişə var. Ümid həm ümidsiz olmaz, siyasətçi ümidlə yaşamır. Ələ xüsusda Azərbaycan kimi ölkədə siyasətçi, müxalifətçi ümidlə yaşamır. Amma təbii ki, ümid də digəri nəticələr olmalıdır, nəticə olmalıdır. Yoxsa elə həmişə ümidlə yaşa, nəticə olmasa bu da olmalıdır. Mən hesab edirəm ki, mən əvvəl də bildirmişdim və mən bilirsiniz, yəqin bu artıq sevdir ki, seçki günü axşam istər televiziyalar olsun, istər mətbuat orqanları olsun, ilk exit poll-un həmən o nəticələrini hakimiyyət tərəfindən dəvət edirən exit poll-un nəticələrinə görə Vahid Azərbaycan Partisi AK Partiyaya 3 yer vermişdir. Və bu gecə saat 12-də bir daha yalan edilmişdir, telekanallarda da. Sonra nətər necə oldu? Səhər əməl yenə nəticələr elan oldu. Görünür, hakimiyyətdə kimlərsə narahat elədi AK Partiyanın parlamentdə olması. Və bilirsiniz, bu olsa da AK Partiya ana müxalifət partiyası kimi artıq fəaliyyətini davam etdirəsiydi. Və sonra eşitdiyimə görə səndə və o üç yerdə mənim də adlar da vardı. Bu adlardan biri AK Partiyadan biri mən idi. Mən onu əvvəlcə də demişəm. İndə təkrarlayıram, mən yenə xəta 30, AK Partiyada mən yenə xəta 30-san, beni seçki dairəsində namizədliyimi irəli versəm, minimum demokratik seçki keçsə, o dairə inşallah qalibim mənə.